edirsiniz. Bugün isə təbii ki pandemiya dövrüdür və koronavirus demək olar ki bütün sahələrdə özünü göstərib və bunun nəticəsində hətta bəzi insanlar çox təəssüf ki işlərindən belə qalır, onlayn şəkildə davam etdirir işlərini, amma məşğulluq idarəsinə başvuran, müraciət edən şəxslər də, işsizlər də təbii ki bu dövrdə həm müəyyən köməkliklər göstərildi onlara, həmçinin də işlə təmin olunması da sürətləndirildi. Elə bugün də biz mövzu müzakirəmizi edəcəyik məşğulluq fəaliyyəti ilə bağlı. Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcməddin qızı ilə. Sabahınız xeyir Əsmər xanım, xoş gəlmisiniz. Sabahınız xeyir, sabahınız xeyir. Hər birinizi salamlayıram. Çox sağ olun. Tamaşaçıları da salamlayıram. Əsmər xanım, gəlin başlayaq. Məhz pandemiya dövründə məşğulluq xidmətinin gördüyü işlərdən və ümumilikdə gəlin nəzər salsaq artıq iyul ayının 9-udur. 6 aylığın bu yanvardan iyula qədər olan dövrün göstəriciləri nələrdən ibarətdir? Təşəkkür edirəm. Bəli, qeyd edə bilərəm ki, bu pandemiya müddətində, karantin rejimi müddətində məşğulluq xidməti digər qurumlar olduğu kimi gücləndirilmiş rejimdə fəaliyyət göstərdi deyə bilərik. Çünki məhz bu pandemiya ilə əlaqədar bizim nazirliyin üzərinə düşən bir sıra məsələlər var idi. Elə dövlət başçısının tapşırığı və Nazirlər Kabineti tərəfindən təsdiqlənən tədbirlər planında bu pandemiya ilə əlaqədar olaraq əhalinin məşğulluğuna və sosial rifahına yönələn bir sıra layihələr, tədbirlər mövcud idi. Və bunlardan mən bir neçəsini misal göstərə bilərəm ki, karantin rejiminə görə işini itirən, ümumiyyətlə dövlət məşğulluq xidmətində işsiz kimi qeydiyyatdan keçən az təminatlı ailələrə ilk olaraq aprel-may ayı ərzində, daha sonra isə iyun ayı üzrə 190 manat məbləğində bir dəfəli ödəmənin verilməsi proqramı misal göstərmək olar. Bəli, hal-hazırda da 16 şəhər və rayonda bu proqram həyata keçirilir. Daha sonra işsizlikdən sığorta ödənişinin müddəti bitən şəxslərə, ünvanlı sosial yardımının müddəti bitən şəxslərə həmin yardımın verilməsinə davam etdirilməsi, peşə hazırlığı kurslarına cəlb olunan, amma karantin rejimi ilə əlaqədar olaraq peşə hazırlığı yarım qalan müdavimlərə təqaüdlərin ödənilməsini, davam etdirilməsini misal göstərmək olar. Və Dövlət Məşğulluq Xidməti tərəfindən də bu karantin müddəti ərzində bir sıra işlər həyata keçirildi. Bununla paralel olaraq, bilirsiniz, dövlət başçısının tapşırığı ilə 90 min yeni ictimai iş yerinin yaradılması işlərə aparılır və hazırda həmin ictimai işlərə cəlb olunan şəxslərin sayı 60 mini keçib. Və həmin ictimai işlər, yeni yaradılan ictimai işlər bir qayda olaraq məhz karantin rejimi dövründə vətəndaşların çalışa biləcəkləri sahələrə əhatə edir. Nasıl sahələrdir məsələn? Məsələn, bura aiddir dezinfeksiya işlərinin aparılması, daha sonra təmizlik işləri, abadlıq işləri. Tənha yaşayan ahıllara və əlilliyi olan şəxslərə bəli, sosial xidmətlərin göstərilməsi və bu kimi işlər daxildir ki, hansı ki həmin ictimai işlərə cəlb olunan şəxslər karantin rejimi dövründə çalışa bilsinlər. Bilirsiniz ki, bir sıra sahələr bağlıdır, bəzi yerlərdə işçilər ya evdən işləyirlər, ya ümumiyyətlə işləmirlər. Ona görə də yeni yaradılan ictimai işləri bu cür hesablanıb ki, vətəndaşlar, cəlb olunan şəxslər həmin işlərdə iştirak edə bilsinlər. Adətən biz bu sizin yazısında aldığınız bəzi məsələlərdə könüllülərin rolunu vurğuladıq, amma bugün pandemiya bağlı vəziyyətini nəzərə alaraq artıq bu işlə bağlı sırf məşğuliyyət baxımından buna yanaşmaq, hətta buna görə maaş da almaq. Bəli, həmin şəxslərə ölkə üzrə müəyyən olunan minimum aylıq əmək haqqı məbləğində əmək haqqı verilir. Və mən peşə hazırlığını qeyd elədim. İlin əvvəlindən siz 6 aylıq göstəriciləri də eyni zamanda soruşdunuz. İlin əvvəlindən bugünə peşə hazırlığı kursuna 800-ə yaxın müdavim cəlb olunub. Onların bir qismi peşə hazırlığı kursunu bitirmişdi və sertifikatlarını da almışlar. Amma bir qrup şəxs var idi ki, onların kursları karantin rejimi ilə əlaqədar yarım saxlanıldı. Hansı kütləvi tədbirlərin keçirilməsi qadağan olduğu üçün. Və peşə hazırlığına cəlb olunan işsiz şəxslərə qeyd edeyim ki, onlara da minimum aylıq əmək haqqı məbləğində təqaüd ödənilir. Və hansı şəxslərin ki, hal-hazırda peşə hazırlığı kursu yarım qalıb, onlar kurslarda iştirak edə bilmirlər. Həmin şəxslər kursa getməsələr belə onlara həmin o 250 manat məbləğində təqaüdün ödənilməsi işləri davam etdirilir. Bundan paralel olaraq Dövlət Məşğulluq Xidməti tərəfindən həyata keçirilən digər bir layihə özünü məşğulluq proqramıdır. Və ilin əvvəlindən bu proqramın icrasına başlanılmışdı və elə 2020-ci il ərzində 12 min işsiz və iş axtaran şəxsin bu proqrama cəlb olunması planlaşdırılır və artıq 3700-dən çox işsiz və iş axtaran şəxs bu proqrama cəlb olunub. Və bir müddət əvvəl biz həmin şəxslərin kurslarının, bilirsiniz ki, bu proqrama cəlb olunan şəxslər ilk olaraq kurslarda iştirak edirlər ki, onlar öz biznes fəaliyyətlərini necə qura bilərlər, necə inkişaf elətdirə bilərlər. Bundan bağlı onlara bilik və bacarıqlar tədbirlər
tədris olunur. Bir müddət onlayn əvvəl, davam etdirilir bu kurslar, yoxsa dayandırılır? Bir müddət əvvəl biz bu kursların keçirilməsinə başlamışdıq. 10 nəfərli qruplar şəklində bunu həyata keçirilirdi və vətəndaş qəbulu həyata keçirilən qurumlarda məhz karantinlə bağlı tədbirlərin necə həyata keçirmək lazımdır, bu qaydalara uyğun tətbiq olunurdu bu kurslar. Sadəcə olaraq indi 16 şəhər və rayonda sərt karantin rejimi tətbiq olunduğu üçün həmin rayonlarda kursların keçirilməsi dayandırılıb, amma digər rayonlarda özünün məşğulluqla bağlı bəli bu kurslar davam elətdirilir. Siz geniş şəkildə pandemiya dövründə gördüyünüz işlərdən, proqramlardan danışdınız və eyni zamanda 6 ayın göstəricilərini vurguladınız. İndi isə gəlin bir qədər perspektivə nəzər salaq. Əlbəttə ki, biz hal-hazırda bu pandemiyanın nə qədər davam edəcəyi barəsində dəqiq proqnoz verə bilmərik və bütün bunları nəzərə alaq yaxın perspektivdə həyata keçirəcəyiniz, realizə edəcəyiniz proqramlar barəsində bir qədər danışarız. Hansı aktiv məşğuliyyət proqramları nəzərdə tutulub və rayonlarımızda bu nə cür gerçəkləşəcək xüsusunda? Bəli, yaxın günlərdə həyata keçirməsi planlaşdırılan yeni layihələrimiz əlbəttə ki var. Mən bura misal göstərə bilərəm. Bilirsiniz, özünü məşğulluq proqramının daha da əhatə dairəsinin genişləndirilməsi və yeni özünü məşğulluq istiqamətlərinin yaradılması üçün Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi ilə Sosial Bağlar layihəsi həyata keçirilir və 2019-cu il üzrə daha 200 ailə üçün sosial bağ yaradılmışdı və 2020-ci il üzrə də bu layihənin davam elətdirilməsi planlaşdırılır və daha 15 rayonda yenə 250 az təminatlı ailə üçün sosial bağ yaradılacaq. Bunu misal göstərə bilərik. Daha sonra bizim BMT inkişaf proqramı ilə layihələrimiz davam elətdirilir. BMT-nin inkişaf proqramı Dövlət Məşğulluq Xidməti və Amerika Birləşmiş Ştatlarının İnkişaf Departamenti ilə bizim bir layihəmiz var. Azərbaycanda innovasiya və məşğulluğun inkişaf etdirilməsi ilə bağlı. Bu gənclərə yönəlmiş bir layihədir və həmin layihə çərçivəsində də bu proqrama cəlb olunan gənclərə onlayn təlimlər keçirildi və bu proqram da davam elətdirilir. Daha sonra mən BMT-nin inkişaf proqramından həyata keçirdiyimiz 500 nəfər əlilliyi olan şəxsin özünü məşğulluq proqramını bura misal göstərə bilərəm. Bu proqram çərçivəsində də işlər hal-hazırda davam elətdirilir və proqramın yekununda 500 nəfər əlilliyi olan şəxs öz şəxsi təsərrüfatını, öz biznesini qurmuş olacaq. Aha. Və həmin şəxslərə hal-hazırda da təqdim elədikləri biznes planlar üzrə, müdafiə elədikləri biznes planlar üzrə aktivlərin verilməsi prosesi həyata keçirilir. Müraciət formaları hansı yəni qaydalarla bu həyata keçirilir? Tutaq ki, məşğulluq proqramına qoşulmaq istəyənlər bunu saytlar vasitəsilə yoxsa xidmətin mərkəzi? Haradan məlumat almaq olur? Aha. Bəli, vətəndaş məşğulluq mərkəzinə gəlmədən də öz müraciətini eləyə bilər. Birincisi, məşğulluq mərkəzləri ilə əlaqə saxlayaraq bunu eləyə bilərlər. Sosial.gov.az bizim rəsmi internet saytımızdır. Burada hər bir məşğulluq mərkəzinin telefon nömrəsi qeyd olunub, zəng eləyərək də müraciət eləyə bilərlər. Digər bir məsələ isə vətəndaş əgər aktiv məşğulluq tədbirində iştirak eləmək istəyirsə, o işsiz və iş axtaran kimi qeydiyyatdan keçməlidir. Və bunun üçün də e-sosial portalı üzərindən öz müraciətini həyata keçirə bilər. Çox təşəkkür edirəm Yasəmən xanım. Uğurlar arz edirik. Uğurlar, sağ olun. Və bugün elektron portallarda artıq bunun üçün kifayət qədər məlumatlar, informasiyalar və şərait yaradılıb.